Ukrayna silahlı qüvvələri Kherson vilayətinin Olgina kəndini də işğaldan azad edib. Məlumatı Ukrayna prezidenti ofisi rəhbərinin müşaviri Aleksey Aristoviç yayıb. Kənddən yayılan görüntülərdə Ukraynalı döyüşçülərin Rusiya bayrağını ayaq altına attığı görünür. Döyüşçülər işğalçıların kəndi xarabaya çevirdiyini deyir. Qeyd edək ki, avqustun 29-da Ukrayna ordusu Kherson vilayətində hücuma keçib və artıq 7 yaşayış məntəqəsi işğaldan azad edilib.